Rusiyada Ukrayna ilə uzanan müharibə və dərinləşən iqtisadi böhran fonunda əhval-ruhiyyə sürətlə pisləşir. Bu barədə The Washington Post yazır. Müharibə artıq 5-ci ilinə daxil olur. Danışıqlar dalana dirənib, iqtisadiyyat isə ilin ilk 2 ayında 1,8% kiçilib. Putinin reytingi 65,6%-ə düşüb. Bu, müharibə başlayandan bəri ən aşağı göstəricidir və yanvar ayı ilə müqayisədə 12% bəndi azalma deməkdir. Bu göstərici dövlətə məxsus sorğu mərkəzi tərəfindən qeydə alınıb, real rəqəmlərin isə daha aşağı ola biləcəyi ehtimal edilir. Adının açıqlanmasını istəməyən bir Rus məmurunun sözləri vəziyyəti belə ifadə edir. Hər kəs düşünür ki, bu müharibə Böyük Vətən müharibəsindən də uzun çəkib, amma biz hələ də bir regionu belə ələ keçirə bilmirik. Başqa bir məmur isə daha sadə deyib, artıq bəsdir. Kifayət qədər döyüşdünüz, son həftələrdə maliyyə elitası iqtisadi idarə etməni açıq şəkildə tənqid etməyə başlayıb, bu, əvvəllər görünməmiş bir haldır. Carnegie Mərkəzinin Rusiya və Avrasiya üzrə baş elmi işçisi Tatyana Stanovaya bildirib. Çoxlu narazılıq var, uzanan müharibə və maliyyə çətinlikləri mövcuddur. Gənclər isə alışdıqları sosial media mühitindən məhrum olduqları üçün narazıdırlar. Hara baxsam problem var. Və bunun hara aparacağını demək çətindir. Ukrayna dronları təkcə aprel ayında Rusiyanı gündəlik 300-400 min barel neft hasilatını azaltmağa məcbur edib. Sanksiyalar əhalinin cibinə təsir edir. İnternet məhdudiyyətləri yüksək rəqəmsallaşmaya alışmış gəncləri qəzəbləndirir. Monakoda yaşayan bloger Bonnie'nin hökuməti tənqid edən videosu 30 milyon baxış toplayaraq geniş rezonans doğurub və Kreml buna açıq reaksiya verməyə məcbur qalıb. Mənbələrə görə, Kreml daxilində bir neçə iclas keçirilib, o cümlədən prezidentin mətbuat katibi Dmitri Peskov və daxili siyasət üzrə kurator Sergey Kiriyenko ilə görüşlər baş tutub. ABŞ tarixçisi və Kremlin kəndiri, Putinin onu hakimiyyətə gətirən oliqarxla acı qarşıdurması kitabının müəllifi Emin Aytın fikrincə, Vladimir Putin Ukrayna ilə apardığı müharibədən yorulan Kreml müttəfiqləri və oliqarxların artan təzyiqi ilə danışıqlara getməyə məcbur qala bilər. O, bu riskləri The Wall Street Journal üçün yazdığı məqalədə qeyd edir. Knight yazır ki, 2026-cı il Putin üçün uğursuz başlayıb. Hazırki temp davam etsə, Rusiya qüvvələrinin yalnız Donetsk vilayətinin sərhədinə çatması və Putinin müharibəni bitirmək şərti kimi irəli sürdüyü əraziləri ələ keçirməsi üçün daha bir il lazım olacaq. 3 yanvarda ABŞ-ın Venezuela lideri Nicolas Maduro və onun həyat yoldaşını sürətlə ələ keçirməsi Rusiyanın hərbi zəifliyini daha da qabardıb. Maduro Kremlin əsas müttəfiqlərindən biri olduğuna görə bu hadisə daha ciddi zərbə kimi qiymətləndirilir. Daha əvvəl Putinin müharibəsini dəstəkləyən şəxslər arasında narazılıq artır. Rus qoşunları itkilər verir, cəbhə xətti isə ölüm zonasına çevrilib. Burada dronların texnika və şəxsi heyətin 80%-ə qədərini məhv etdiyi bildirilir. Knight'ın sözlərinə görə, Rusiyanın 2025-ci ildə ümumi hərbi xərcləri 15,5 trilyon rubl səviyyəsində qiymətləndirilir. Bu, 2021-ci illə müqayisədə nominal olaraq 5 dəfə çoxdur. Bu məbləğə işğal olunmuş ərazilərin saxlanması və hərbçilərə, onların ailələrinə ödənişlər daxil deyil. Eyni zamanda, 2025-ci ilin noyabrında neft və qaz gəlirləri əvvəlki ilin eyni dövrü ilə müqayisədə 34% azalıb. Rekord büdcə kəsirini bağlamaq və müharibəni davam etdirmək üçün Rusiya 1 yanvardan əlavə dəyər vergisini 20%-dən 22%-ə qaldırıb ki, bu da adi vətəndaşların həyat xərclərini artırıb. Müharibənin yaratdığı inflyasiyanı cilovlamaq üçün tətbiq edilən yüksək faiz dərəcələri investisiyaları da boğur. Bundan əlavə, Putinin elitası Avropa banklarında dondurulmuş milyardlarla dollar dəyərində şəxsi aktivlərinə çıxışın olmamasından narazıdır. Knight qeyd edir ki, Putin adi vətəndaşlar arasında narazılığı repressiyalarla boğa bilər. Lakin yaxın çevrəsinin dəstəyi olmadan müharibəni davam etdirə bilməz və ABŞ Ukraynaya dron və raketlərə qarşı daha çox silah verərsə, bu dəstək zəifləyə bilər. Bu səbəbdən onun qənaətinə görə, Putinin ətrafındakı müttəfiqlər və oliqarxlar onu Kiyevin qəbul edə biləcəyi sülh planına razılaşmağa məcbur edə bilərlər.